Bu görüntüləri paytaxtın əsas küçələrindən sayılan Neftçilər prospektində lent almışıq. Polisin qanuni saxlı əmrinə tabi olmayan Hyundai markalı minik maşının xanım sürücüsü heç nə olmamış kimi yoluna davam etmək istəyib. Amma çox uzağa gedə bilməyib. Polislərin onu saxlamasına səbəb isə maşının xeyri sayda cərimə borcunun olmasıdır. Amma bu xanım nə sənədlərini təqdim edib, nə də ki avtomobilini tərk edib. Открыть, пожалуйста. Yoxlamalar zamanı məlum oldu ki, sükan arxasında olan və dayanmadan telefonla danışan sürücü paytaxt sakini 37 yaşlı Viktoriya Vlasevadır. Onun bu cür hərəkətlər etməsi isə sarxoşluq şübhələrini artırırdı. Sür də sür, yolu bağlamadın. Təxminən bir saat aparılan danışıqlar bəhrəsini verməyincə, polislər çıxış yolunu maşını ərazidən uzaqlaşdırmaqda gördü. Zərif cinsin nümayəndəsi avtomobil qarışıq evakuatora qaldırıldı. Əli sükandan üzülən xanım sürücü yol boyu gücünü qulağına vermişdi. Elə hey kiminləsə telefonla danışırdı. Sanki heç nə olmamış kimi özünü sərbəst aparan Viktoriya Vlasiva avtomobili ilə birlikdə cərimə dayanacağına gətirildi. Onunla söhbət aparmaq cəhdlərimiz də puça çıxdı. Bu qədər vaxt ötməsinə baxmayaraq, xanım sürücü daşı öz ətəyindən tökmədi ki, tökmədi. İki dənə patrul avtomaşının köməkliyi ilə Azneft dairəsində saxlatmışıq. Özü də çox güman ki, çikilidir. Avtomobilin 2 aydan çox ödənilməyən cərimə borcu var və yol nəqliyyat hadisəsi törədib yerindən yayınıb. Viktoriya Vlasevanın bütün bu yoxlamalardan imtina etməsi və yol polisinin əmrinə tabi olmaması onun üçün ağırlaşdırıcı hal hesab edilir. Hər halda aparılacaq araşdırmalar bütün bu suallara aydınlıq gətirəcək.